Əgər bu yaxınlarda ölkə xaricinə səfəriniz varsa və səyahət sığortası almaq fikrindəsinizsə, heç bir agentliyə müraciət etmədən göstərəcəyim addımları yerinə yetirməklə asanlıqla istəyinizə uyğun səyahət sığortası paketi əldə edə bilərsiniz. Necə? Gəlin göstərim. Bunun üçün ilk olaraq bir bank tətbiqinə daxil olub aşağıda yer alan bank məhsulları bölməsindən sığortaya keçid eləyərək sığorta əldə et seçimini etmək lazımdır. Açılan ekrandan səyahət sığortası, sonrasında əldə et və xalq sığorta seçimlərinə ardıcıl daxil olmaqla səyahət anketi bölməsinə gəlirik. Bu bölmədə müvafiq olaraq səfər tarixlərini, gedəcəyimiz ölkəni, sığorta paketinin valyutasını, səfərin məqsədini, sığorta məbləğini və səyahət edənlərin sayını yazıb davam et düyməsini sıxırıq. Növbəti ekranda qeyd etdiyimiz məlumatlara uyğun olaraq sığorta haqqı göstəriləcək. Bu məlumatla tanış olub davam et düyməsini sıxmaq lazımdır. Daha sonra isə bizdən şəxsi məlumatlarımız tələb olunur. Bu məlumatlar avtomatik olaraq bir bank məlumatlarına uyğun formada doldurulur. Amma istəsəz dəyişmək də mümkündür. Bu bölməni də tamamladıqdan sonra növbəti pəncərədə səyahət edənlərin məlumatları açılacaq. Buraya səfər edən şəxsin xarici pasport nömrəsi, adı, soyadı və doğum tarixi daxil edilməlidir. Müvafiq məlumatları yazdıqdan sonra isə davam et düyməsini sıxaraq məlumatların yoxlanılması səhifəsinə gəlirik. Doldurduğumuz məlumatları ümumi gözdən keçirib qaydalar və şərtlərlə razılaşaraq təsdiq eləyirik. Bununla da sığorta şahadətnaməsi hazır olur və son etməli olduğumuz əməliyyat kartlarımızdan birini seçərək ödənişi etməkdir. Bütün bu proseslər tamamlandıqdan sonra isə sığorta operatoru yekun sığorta şahadətnaməsini qeyd etdiyimiz e-mail ünvanına göndərəcək. Bu qədər sadə. Belə dostlar, ümid edirəm bu məlumat sizin üçün faydalı oldu. Videonu yadda saxlayın ki, səyahət sığortası lazım olanda rahat tapa biləsiniz. Daha çox texnoloji həll və köməklərdən faydalanmaq üçün isə bizim kanala abunə olun.